Hər vaxtınız xeyirli olsun dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar. İndi sizlərə elə bir video təqdim edəcəm ki, dodaqlarınız uçuqlayacaq. Hətta ola bilsin ki, gənclər sabun üçün tükanlara qaçsın. Başa düşdünüz nə demək istəyirəm. Bəli, məhz Əli Nağıyev. Əli Nağıyev DTX rəisidir. Dövlət Təhlükəsizlik Xidmətinin rəisidir. Onun gəlininin şok videosunu indi paylaşıram. Yayıram. Hər kəs yaxın otursun. Hər kəs əyləşsin. Ola bilsin bəzi insanlar deyər ki, axı belə, axı elə. Bəli, məhz YouTube qurallarına uyğun olaraq videonu burada verə bilmirik. Bugün Bakı vaxtı ilə 00:00-da, yəni gecə saat 12:00-da SBB Telegram kanalında link şərh bölməsində girərək abunə olursunuz və gözləyirsiniz. Ola bilsin ağ vərəq görəcəksiniz, heç nə görməyəcəksiniz. Amma məhz Bakı vaxtı ilə 12-də video, o möhtəşəm video, nə videodur? İndi gəlirik. SBB Telegram kanalında olacaqdır. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar, Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev elə bilməsin ki, onun bugünə qədər Azərbaycan vətəndaşlarına şərləyib, böhtən atıb və s. etdiyi şərəfsizliklər cavabsız qalacaq. Cavab hər zaman öz yerini tapır. Söhbət nədən gedir? Əli Nağıyevin DTX rəisi, gəlini İlqarın, oğlu İlqarın həyat yoldaşı Rüqayyə öz videosunu çəkərək, çox uzağa yox, Nağıyevin məhz bacısı oğlu, bəli, Orxan Hüseynova göndərmişdir. Şəkli qapaq fotosundadır. Hansı videodur, hansı nədir, dediyim kimi həmən ünvanda olacaqdır. Orxan Hüseynova göndərdiyi məhz o video, bəli, həmin video naməlum şəxslər tərəfindən məhz bizlərim WhatsApp nömrəsinə gəlib çatıbdır. Çünki WhatsApp nömrəmiz kanalın bəyədiyə üstündə var. Dəyərlən vətənlər, dəyərli Azərbaycanlılar. Sonda qeyd etmək istəyirəm ki, Əli Nağıyev haqqında DTX rəisi, Əli Nağıyev haqqında məhz videolarımız davam edəcək. Qoy ölkə rəhbərliyi demək olarsa, ölkə rəhbərliyi görsün ki, onların təyin etdiyi nazirlər nə gündədir? Pas TV-də qalın. Gecə isə SBB Telegram kanalında görüşərik. Sağ olun. Bura çox maraqlıdır.